çalışmasında şərtlərdən biri də kəndlərin qaytarılması, anklavların qaytarılmasıdır. Mən əslində düşünürəm ki, bu anklavlar necə olub yaranıb? Biraz bunun önünə getmək lazımdır, öncəsinə getmək lazımdır. Əvvəla biz bilirik ki, vaxtilə Ermənistan Respublikası sovetləşəndə Azərbaycan bir çox əraziləri peşkəş olunubdur. Bir ilk dəyə ki, peşkəş olunan Şərur Dərələz mahalıdır. 20-ci il, 10 avqust tarixi səhv etmirəmsə, Rusiya Komünist Partiyası Qafqaz Bürosunun qərarı ilə və hətta Azərbaycan komünistlərindən soruşmuyorlar belə. Növbəti belə bir qərar olubdur 20-ci ilin noyabrın 30-unda. Bu da Azərbaycan Komünist Partiyası, Mərkəz İcraiyyə Komitəsi falan bunların birgə qərarıdır. Deməli, ikinci qərar isə Qarabağın, ümumiyyətlə, Qarabağ və Qarabağ mübahisəni ərazi kimi gedirdi. Amma orada Zəngəzur və Naxçıvan artıq prinsipi çözmüşlər bunların Ermənistana verilməsidir. Deməli, noyabrın 29-unda Ermənistanda Sovet hökuməti qalib gəlir. Noyabrın 30-unda Ermənistana bir ərmağan verirlər Azərbaycan torpaqlarını ki, biz artıq heç bir mübahisə olmasın, həm də Ermənistanda erməni komünistlərinin səsi ucadan çıxsın. Və təsəvvür edin ki, bu qərarlar veriləndə Azərbaycan xalqının nə rəyi var, nə razılığı var, nə falan var. Və bu ərazilərdə əslində həmin dövrdə də azərbaycanlılar yaşayır. Əksəriyyət azərbaycanlılar. Yəni hardasa orada bir demək 150-yə qədər Azərbaycan kəndləridir, biraz Kürd kəndləri var, biraz da erməni kəndləri var. Yəni çoxlu azərbaycanlılardır. Amma həmin Zəngəzur deyilən yer ki var, onun da hamısı verilmir. İndi əslində o vaxtı Zəngəzur bölünür. Onun çox hissəsini verirlər Ermənistan, az hissəsi qalır Azərbaycana. Bundan sonrakı müddətdə hətta orada belə deyək, o koridorun eyni hardasa bir 10 kilometrdir. İndi isə 42 kilometrdir. Sonrakı dövrlərdə də az-az verilir, hissə-hissə verilir. Hətta bir qərarda 29-cu ildə verilir və bu 60-cı illərdə yalnız təsdiq olur. Bakın da Nüvədə falan ki var o kəndlər, hansı ki Ermənistandan sonuncu çıxan kəndlər. Bunlar təsəvvür edin ki, 60-cı illərdə, 67-68-ci illərdə zaten təsdiq olunur ki, bu da Ermənistana keçsin. Yəni qısası, bu ərazilər bax belə hissə-hissə zaman-zaman verilir. Anklavlara gəldikdə, anklavlar əslində vaxtilə Azərbaycan əraziləri olur. Yəni onun o qarşı ərazisindəki torpaqlar ki var, əkin torpaqları var, hamısı Azərbaycan torpaqlarıdır. Bu torpaqlar yenə hissə-hissə yavaş-yavaş verilir Ermənistana. Və nəticədə o kəndlər anklava çevrilir. Təsəvvür edin. Hətta mən bildiyim qədər orada Azərbaycan torpaqları Ermənistana icarəyə belə verilir. Təsəvvür edin ki, bir icarə müqaviləsi bağlanır dövlətlər arasında. Sonradan o icarə müqaviləsi əsasında həmin torpaqlar qalır Ermənistanda. Sovetin vaxtında. Qalır Ermənistanda, bəli. Bu 70-ci dövrdə. İndi belə deyək də, yəni nəyisə icarəyə vermək olar, amma da torpağı icarəyə verirsən və sonra da unudasan, qala Ermənistana. Bax indi mən əminəm ki, mən hesab edirəm ki, əslində bu gün Azərbaycan tarixçiləri, arxivçiləri, dövlətçiləri, qısası yəni bu Azərbaycan dövləti bu gün bunu araşdırmalıdır ki, o torpaqlar nə vaxt hansı hissəsi verilibdi, nə qədər verilib, hansı əsasdan verilib. Əminəm ki, dediyim kimi anklavlar hamısı bəlli olacaq ki, onları da əhatə edən o ərazilər, torpaqlar, meşələr, əkin sahələri Azərbaycanın torpaqlarıdır. Yəni ola bilməz ki, biz deyək ki, o ətraf torpaq erməni olsun, kənd bizim olsun. Deməli, o bütövlükdə bizim olubdur. Sadəcə olaraq dediyim kimi, o əkin sahələrini təsəvvür edin ki, icarəyə verirlər, sonradan yadlarına çıxır, hətta hesab edirlər ki, artıq Ermənistanındır, kənd qalır orada, təcrid olunmuş, arada qarşında cəmat qaçır gəlir. Yaxud ermənilər onları qaçırdılar. Yəni, mən hesab edirəm ki, mütləq bu məsələlər araşdırılmalıdır. Bizim də zatən hələri Ermənistanla sərhədlərimiz müəyyənləşməyib. Delimitasiya prosesi hələ başlamayıb. Digər komissiya, mən bilə nəsə bir şeylər yaratdılar, amma bu işləməlidir. Mütləq bu delimitasiya prosesi başlananda əminəm ki, nəinki o kəndlər, o kəndlərin əhatəsində olan bütün ərazilər də Azərbaycan torpağı kimi müəyyənləşəcək və keçəcək. Yəni bu baxımdan yəni torpaqdan pay olmazlar. Çünki bəzən belə fikirlər var ki, 7 dənə kənddir da qalsın, qalanda qalsın. Kimdir qeyb ermənin içində yaşayan? Hətta mən belə fikirlər də eşitmişəm bəzi adamlardan. Ərazi əslində strateji bir ərazidir. Ermənistanın Gürcüstana gedən yolu falan bütün o ərazilərdən keçir, bizim ərazilərdən keçir. Yəni Ermənistan Sovet dövründə bir qayda olaraq Azərbaycan torpaqları hesabına şişirdilib, dövlətə çevrilib. Təsəvvür edin ki, 29.000 kvadrat kilometrə gəlib çıxıbdır. Yəni bax bu çox vacibdir. Bunu araşdırmaq lazımdır. İkinci var mən o dedim Zəngəzurla bağlı. Məsələn bu 30 noyabr tarixli qərar. Qərar əsassız bir qərardır. Qanunsuz bir qərardır. Azərbaycan Xalq Cümhuriyyəti yarananda 114.000 kvadrat kilometr idi.
İşğal olunanda da 114 min kvadrat kilometre idi. Hələ orada bir xeyli də bir 6-7 min kvadrat kilometre ərazi də vardı. Yəni mübahisəli idi biz hesab edirik bizimkidir. İndi yəni sonralar ruslar buranı işğal elədi. İşğal dövründə verilən ərazi qanunsuzdur, legitim deyil, əsasızdır. Yəni beynəlxalq hüquq var. Yəni mən hesab edirəm ki, bu günləri ən azı Azərbaycan Milli Məclisi, parlament həmin 30 noyabr tarixli qərarı ləğv edə bilər. Çünki qanunsuzdur. Zəngəzurun verilməsi, yəni Zəngəzurun bağlı, digər ərazilərlə bağlı, məsələn o Şərur-Dərələzlə bağlı qərarlar. Yəni bu qərarlar əslində ləğv olunmalıdır. Və ondan sonra da o sonrakı hissələr, yəni 50-ci illər, 60-cı illər, 70-ci illərdəki o Ermənistan sərhədindəki qanunsuz sürüşdürülə-sürüşdürülə gəlib çıxıb, da nə bilim Laçına, Kəlbəcərə qədər. Mən əminəm ki, bu məsələlər də araşdırılandan sonra bəlli olacaq ki, o torpaqlar bizim əslində legitim torpaqlarımızdır. Yəni sərhədi çəkəndə də aparıb oradan çəkməyə, bəlkə də Göyçə gölünə düşəcək bizim ərazimizə. Yəni bax bu çox vacibdir. Bu şeylər olsa o halda nəyinsə dəyişdirilməsinə ehtiyac qalmır. Hətta kompensasiya verilməyə belə ehtiyac qalmır. Və mən hesab edirəm ki, əslində bu məsələləri araşdırıb beynəlxalq qurumları da bu prosesə qatmaq lazımdır. Yəni biz bəlkə Zəngəzurla bağlıdır. Zaten bu bütün dünyada şişmiş bir məsələdir. Həmin qərar ləğv olunur və beynəlxalq qurumlara müraciət olunmuş ki, vaxtilə belə bir şey olub. Biz onu ləğv eləmişik. Qoy beynəlxalq məhkəmə baxsın, qərar versin. Qoy, indi düzdür, deyə bilərlər 91-ci il Almatas razılaşması falan beş məkan, faktiki vəziyyət. Amma bu faktiki vəziyyətlə Azərbaycanın 91-ci ildə qəbul etdiyi müstəqillik aktı üst-üstə düşmür. Müstəqillik aktında deyir ki, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Bəli. Deməli, həmin ərazi necə ki, bugün bayrağı başımızın üstündə saxlamışıq, həmin 114 min kvadrat kilometr ərazini də biz qaytarmalıyıq və ona da sahibliyə eləməliyik, çünki o da bizim mirasımızdır. Ona görə mən düşünürəm ki, bu məsələlərdə yəni doğru yanaşma belə olmalıdır. Yəni həm burada elmi, tarixi, həm də siyasi bütün o faktlar, arqumentlər qoyulmalıdır üst-üstə. Düzdür, Ermənistanı başa düşürük. İndi Paşinyanın dəlikə bir Azərbaycana münasibətdə bir xoşgörülü nə isə var. Çox gözəl. Yəni sülh razılaşması, sülh müqaviləsinin olması, kommunikasiyaların açılması olsun. Yəni bir istiqamətdə bundan sonra o işləri görək. Amma o bir istiqamətdən də haqqımızı qoruyaq. Yəni zaten ermənilərin 30 ildə bizim başımızı açdığı, bu 100 ildə elədikləri, bu 200 ildə törətdikləri bəllidir. Və Samax regionda vəziyyət dəyişəcəksə, yeni bir konfiqurasiya yaranacaqsa, yenə bu ermənilərin bizə nələr edəcəyi də bəllidir. Ona görə də, yəni bugün nəyisə bir emosiyalarla düşünmək, yazığı gəlmək, falan eləmək, güzəşt eləmək, qəti bunları etmək lazımdır. Qanunla, qayda ilə, beynəlxalq hüquqla haqqımız nədirsə onu almalıyıq. Və mən hesab edirəm ki, bunun üçün kifayət qədər dediyim kimi əsasları var. Sadəcə olaraq bu addımlar ardıcıl və doğru olaraq atılmalıdır.